Azərbaycanı inkişafa aparmaq istəyən insanların həmrəyliyinə ehtiyacı var. Ya səmimi bu prosesi aparmaq istəyən iqtidar daxili, istər qruplar olsun, istəyir prezident olsun, kim olur olsun, istəyən varsa, nədənsə çəkinirsə, cəmiyyətdən açıq olmalıdır. Təsəvvür edin ki, İlkin bəy, mən hakimiyyətliyəm, mənim bir nazirim məni islahat aparmağa imkan vermir. Və həmin o naziri mən dərhal azad etməliyəm, əgər çox belə kök atıbsa, belə komandası var hakimiyyət üçün, hətta bunun vəzifədən dəyişməsi təhlükə səbəb ola bilər. Mən canlı yayıma çıxaram, dövlətin böyük imkanları var. Xalqa hər şeyi açıb deyərəm ki, bax, filan naziri mənə iqtisadi, siyasi reformalar eləməyə və yaxud da filan dövlət məmuru mane olur öz dəstəsi ilə. Mən xalqdan kömək istəyirəm. Necə ki, 1994-cü ildə keçmiş prezident Heydər Əliyev belə bir addım atmışdı. Gəncədə oktyabr hadisələri olanda müraciət etmişdi. Xalqı prezident partının qarşısına çağırmışdı. Azərbaycan xalqı, Azərbaycan müxalifəti, Azərbaycan iqtidarı sevinməlidir ki, dövlətinin və dövlətçiliyinin yanında olan siyasi qüvvələrdən və siyasi partiyalardan, siyasi liderlərdən ibarətdir. Həmin vaxtda eks-prezident Heydər Əliyevin çağırışına kimlər dəstək vermişdi? Xalqla yanaşı Müsavat Partiyası dəstək vermişdi, xalqla yanaşı Azərbaycan Xalq Şübhəsi Partiyası dəstək vermişdi, xalqla yanaşı Azərbaycan Demokrat Partiyası, Azərbaycan Milli İstiqlal Partiyası, o dövrün sayılıb seçilən bütün partiyalar dəstək vermişdi.